Hayırlı olsun. Kimi bloklayın? Teşekkür ederim bey. Eminim ki beğenirsiniz. Sağ olun bey. Bugün keçmiş siyasi məhbus İlkin Rüstəmzadə həbsxana xatirələrindən bəhs edən Qaranlığın Hekayəsi adlı kitabının təqdimat mərasimini keçirib. Kitabda həbsxana şəraitində LGBT fərdlərinə qarşı olan pis rəftardan və məhbuslara verilən ağır işgəncələrdən geniş şəkildə bəhs edilib. Siyasi fəal bildirir ki, o qələmə aldığı kitabda cəza çəkmə müəssisələrində dustaqların yaşadığı ağır şəraiti bütün çılpaqlığı ilə qələmə alıb. Kitabı belə deyək də, Azərbaycanda aktivizmlə məşğul olan, həbs təhlükəsi olan veya özü ilə bağlı hər hansı repressiya gözləyən adamlar oxumalıdırlar ki, onları ən pis halda nə gözləyə bilər. Təbii ki, mən bunu heç bir aktivist arzulamıram həbs həyatında, xüsusilə ağır rejimli müəssisələrdə və ya qapalı rejimli müəssisələrdə həbs həyatına heç kim arzulamıram. Amma aktivistlər oxumalıdır, çünki belə deyək, onları ən pis halda nələrin gözləyə biləcəyini yazmışam. Eyni zamanda əsas mən düşünürəm ki, dövlət qulluqçuları oxumalıdırlar. Bu dövlətdə işləyən, dövlətin çarxlarının dönməsinə xidmət edən adamlar oxumalıdırlar. İlk növbədə ona görə ki, onlar görməlidirlər ki, nə inşa ediblər və nə yaradıblar. Görməlidirlər ki, bu inşa etdikləri sistem hansı nəticələrə səbəb olur. İnşa etdikləri sistemin hansı çirkinlikləri var? İlkin Rüstəmzadə 2013-cü ilin mayında həbs olunub. 2014-cü ilin mayının 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 8 il həbs cəzası alıb. 2019-cu ilin mart ayında isə əfsərlərin cəmi ilə azadlığa çıxıb. Beynəlxalq İnsan Hüquqları Təşkilatları onun həbsini siyasi motivli hesab etsə də, Azərbaycan hakimiyyəti bu iddiaları rədd edir. Ən əsası mən kitabımı belə deyək də, ancaq bəlli bir politik fəaliyyəti olan kütlənin oxuya biləcəyi bir kitab olaraq nəzərdə tutmamışam. Geniş oxucu kütləsi üçün nəzərdə tutmuşam və düşünürəm ki, belə deyək də, kifayət qədər sadə dilindən yazmışam ki, insanlar geniş oxucu kütləsi xüsusilə başa düşsün və bayaq kitabın təqdimatında da dedim, mən bu kitabı insanların gələcəkdə bugün susmalarına gətirə biləcəkləri alibini onların əllərindən almaq üçün yazmışam. Yəni, 30 il sonra, 20 il sonra bugün baş verənlərlə bağlı heç kim deyə bilməyəcək ki, bizim xəbərimiz yox idi. Çünki və ya deməyəcək ki, bunlar yazılmamışdır, deyilməmişdir, bilmirdik. Və xüsusilə mən bu qrup üçün, bu segment üçün nəzərdə tutmuşam.